Bir məsələdə, övladınızı nə cür görmək istəyirsiniz? Bax, nə cür görmək istəyirsinizsə, özünüz də o cür olun. Bu digər qaydadır. Valideyn bəzən övladını istəyir, sağlam bir övlad kimi böyüsün, elmli olsun, təhsilli olsun, cömərd olsun, şücayətli olsun, qonaqpərvər olsun. Ancaq özü qonaqpərvər deyil. Yəni, övladınızı nə cür görmək istəyirsinizsə, bir ilk olaraq özünüz o cür olun. Özünüz o cür olsaz, əgər uşaq həmişə görür ki, valideyn səxavətlidir, ona deməyə ehtiyac yoxdur, o səxavətli olacaq. Səxavətlinin normal olduğunu görəcək, yəni elə belə də olmalıdır, bu cür olacaq. Çünki uşağın psixologiyası, o artıq bir xəmir kimidir. Onu hansı bir qəlibə salsaq, o da o cür olacaq. Yəni o qəlibdə artıq yetişəcək, o qəlibi alacaq. Ona görə nə cür görmək istəyirsinizsə, onu sözdən çox əməldə göstərin, davranışınızda, özünüzdə göstərin, uşaq da o cür olacaqdır.